bir mahnı var. Əminəm ki, hətta bir çoxunuz onu eşitmirsiniz. O mahnının adı bir şəhərin qadağan olunmuş bir adıdır. Gəncə şəhərin adı vaxtilə rəsmi olaraq Kirovabad idi və Gəncə sözünü rəsmi şəkildə istifadə etmək qəti qadağan idi. Amma Rəşid Beybidov 1969-cu ildə SSR zamanı bir şəhərin qadağan olunmuş adını mahnıya çevirdi. Sözləri yazdı Vaqif Nəsib. Amma bu sadəcə sözləri deyildi. Bu bir yaddaş idi. Bu bir adın susturulmuş səsi idi. Və ən qəribəsi də odur ki, bu mahnını bugün demək olar ki, heç kəs tanımır, heç kəs dinləmir, heç kəs bilmir. Amma bəlkə də bu şəhərin elə cəsarətli bir mahnısı idi həmin vaxtlar. Nə bilim, sağ olun.